Hər vaxtınız xeyir. 12 nömrəli tapşırıqda deyir ki, 2 natural ədədin cəmi 474-dür. Onlardan birinin axırıncı rəqəmi 1-dir. Əgər bu rəqəm silinərsə, ikinci ədəd alınır. Bu ədədlərin fərqini tapın. Deməli, bizə 2 dənə ədəd verilir. A, B və axırıncı rəqəmi 1-dir deyir. Bu oldu bizim birinci ədədimiz. Deyir ki, əgər bunun sonundakı biri silsəm, ikinci ədəd alınır. Deməli, ikinci ədəd isə A, B-dən ibarətdir. Və bunu biri siləndə qalır A, B. Və bunların da cəmini bizə verir 474. 474 isə, deməli, B-nin yerində dura bilər 3. Çünki 1 ilə 3'ü toplayanda 4 eləyir. Bu B-nin yerində 3 varsa, onda buradakı B-nin yerində də 3'dür. 3'ün üstünə mən 4 gəlməliyəm ki, 7 eləsin. Deməli, A-nın da yerinə 4 yazıram. Deməli, axtardığım ədəd 431 ilə 43 ədədləridir. Bunlar da toplayanda 474 eləyir. İndi deyir ki, bu ədədlərin fərqini tapın. Deməli, cəmi 474'dür. Fərqi isə 431-dən 40. 3'ü çıxıram. 11'dən 3 çıxanda qalır 8. Burada qaldı 2. 12'dən 4 çıxanda da qalır yenə 8. Burada da elədi 388. Deməli, fərqi isə bu ədədlərin 388-ə bərabərdir. Bu qədər, sağ olun.